Erməni etirazçılar Sergey Lavrovun Ermənistan səfərinə bu cür rəng qatdı. İkinci kapitulyasiya aktı istəmirik. Qarabağı Azərbaycana vermə kimi şüarlar səsləndirərək. Daha maraqlı hadisə isə Ermənistan Xarici İşlər Nazirliyinə Lavrovdan öncə Amerika Birləşmiş Ştatlarının bu ölkədəki səfirinin gəlməsi idi. Работает Сергей Викторович. Да, слышно. Nazirlərin birgə brifingi. Təbiətinə uyğun olaraq Ararat Mirzayan yenə Minsk qrupu haqqında xəyallarını dilləndirməyə və təbii ki, şikayət etməyə başlayır. Ermənistan əmindir ki, Rusiya 2020-ci il noyabrın 9-undan bu il martın 23-ünədək üçtərəfli bəyanatla müəyyən edilmiş və martın 24-ündə Azərbaycan Silahlı Qüvvələrinin Qarabağın Fərrux kəndinə yeridilməsi nəticəsində pozulmuş status-kvonu bərpa etməyə qadirdi. Hansı status quo? Daha maraqlısı isə jurnalistin elə Fərrux kəndi ilə bağlı sualına Sergey Lavrovun verdiyi cavab oldu. Bu vəziyyətin deeskalasiyası ilə bağlı müəyyən nəticələr var və biz belə düşünürük ki, delimitasiya üzrə aparılan əsaslı işlər çərçivəsində bu məsələlərə mütləq baxılacaq və həll olunacaq. Nə Fərrux kəndi, nə də hal-hazırda Rusiya sülh məramlıları müvəqqəti müşahidəsi altında olan ərazilər mahiyyət etibarilə müzakirə mövzusu ola bilməz. Eyni zamanda bu ərazilər Azərbaycan suveren hüquqlarının aid edildiyi ərazilər hesab olunur və bu proses heç bir halda Ermənistan-Azərbaycan arasındakı delimitasiya prosesi ilə əlaqələndirilməməlidir. Yaddaş pozuntusu olanlar üçün xatırladırıq. 44 günlük vətən müharibəsində əldə edilən qələbədən sonra nə Minsk qrupu, nə də status quo-dan əsər əlamət qalmayıb. Azərbaycan əskərinin Azərbaycan ərazisində istənilən hərəkəti isə Azərbaycan konstitusiyasına uyğun həyata keçirilir. Fidan Şakirqızı, Etibar Qurbanov, İTV Xəbər.